İlyaz Əfəndiyev, Hökümdar və Qızı. Bu əsər 1990-cı il 20 yanvar şəhidlərinin əziz xatirəsinə ithaf olunub. Əsər bir pərdə 27 şəkildən ibarətdir. Əsərdəki obrazlar İbrahim xan, Tubu xanım, Ağabəyim ağa, Saday bəy, Səltənət bəyim, Əbül Fətəğa, Mirzə Möhsüm ağa, Cavad xan, Kəlbəli xan, Məhəmməd xan, Hüseynqulu xan, Haykanuş, Vaniya, Lisanevic, Sisyanı və başqaları. Birinci şəkil. İbrahim xan Qacar öləndən sonra ailəsi ilə birlikdə Balakənə qaçmışdı. Artıq sağ salamat ailəsi ilə birgə Şuşaya qayıdıb, cəmaat onların gəlişinə sevinir, bayram edirlər. İbrahim xanın ailəsini 3 dəfə xilas edən Saday xanın igidliyini görən cəmaat onu alqışlayır, tərif edir. İkinci şəkil. Ağabəyim ağa və Saday bəy söhbət edirlər. Ağabəyim ağa İbrahim xanın böyük qızı idi. O, Saday bəyin igidliklərini görüb, ona aşıq olmuşdu. Öz sevgisini Saday bəyə etiraf edəndə, Saday bəy çox sevinir, şad olur. O da Ağabəyim ağanı çox sevdiyini söyləyir. Üçüncü şəkil. İbrahim xanın kiçik qızı Səltənət bəyim isə Gəncə xanı Cavad xanın oğlu Hüseynqulu xanı sevirdi. Öz göyürcəsini Hüseynqulu xan Səltənətə hədiyə edir. Səltənətin anası Tubu xanım gəlir. Qızı ilə Hüseynqulu xan arasında olan sevgidən söz açır. Amma deyir ki, öncə böyük bacın Ağabəyim ağa ailə quracaq, sonra sən. Anası Hüseynqulu xandan izdivaca razı idi. Dördüncü şəkil. İbrahim xan iqamətgahında Ağsaqqal Mirzə Möhsünlə söhbət edir. İbrahim xan sülh tərəfdarı olduğunu bildirir. İbrahim xanın ən böyük arzularından biri bu idi ki, xanlıqları birləşdirib vahid Azərbaycan yaratsın. İran şahından bir məktub gəlir. Açıb oxuyurlar. İran şahı Fətəli Şah İbrahim xanın böyük qızı olan Ağabəyim ağanı özünə baş hərəm etmək istəyir. Qardaşı Əbül Fət xanı isə İranda saray xanı etmək istəyirdi. İbrahim xan bu qərara razı olur. Fikirləşir ki, İran şahı Azərbaycana hər işdə kömək arxa olacaq. 5-ci şəkil. İbrahim xan qızı Ağabəyimə çağırıb məktubda yazılanları deyir. Ağabəyim ağa atasının sözündən çıxmır. Öz xoşbəxtliyini vətəninə qurban verir. Amma tək qalan anda göz yaşlarını saxlaya bilmir. 6-cı şəkil. Ağabəyim ağa olanları Saday bəyə deyir. Sırf vətəninin gələcəyi üçün öz xoşbəxtliklərini qurban verməyə məcbur olurlar. Artıq toy qurulub. Ağabəyim ağanı kərvanla İrana yola salırlar. Əbül Fət bəy də onunla gedir. İbrahim xan və Tubu xanım övradları ilə sağollaşırlar. Saday bəy uzaqdan onlara baxır, Ağabəyim ağanın məşhur bayatısını eşidir. 7-ci şəkil. Naxçıvan xanı Kəlbəli xan, İrəvan hakimi Məhəmməd xan İbrahim xanın yanına gəliblər. Xəbər verirlər ki, Rus padşahının baş generalı Sisyanov gəlib, Tiflisdə oturub. Bizə tələb irəli sürüb ki, İrəvan və Naxçıvanı ona tabi edək. Onlar İbrahim xandan kömək istəyirlər. İbrahim xan təklif edir ki, gəlin birləşək. Amma onlar heç biri razı olmurlar. Mirzə Möhsün də İbrahim xanın sözlərini təsdiq edir. Cavad xan da daxil olur. O, Sisyanovun Gəncə qalasını ələ keçirmək istədiyini deyir. Zubov Dərbəndi ələ keçirəndə İbrahim xan ona hədiyyələr göndərmişdi. Bu, Cavad xanı çox narahat edirdi. Cavad xan İbrahim xandan kömək istəyirdi. 8-ci şəkil. Ağabəyim ağa artıq Fətəli Şahın arvadıdır. O, Allaha yalvarır ki, Saday bəyi onun yanına, yadına salmasın. Bu dəmdə Saday bəy gəlir. Ağabəyim ağanın qarşısında təzim edir. Onlara tabi olmasını, Gəncə qalasının açarlarını verməsini tələb edir. İbrahim xandan kömək istəyib, o isə Rus padşahına tabi olmağı lazım bilib. Saday bəyin məqsədi Fətəli Şahdan kömək almaq, Sisyanovu uzaqlaşdırmaq idi. Əbül Fət də gəlib Saday bəyi görür, salamlaşır, atasının niyyətini bilib əsəbləşir. 9-cu şəkil. İbrahim xan erməni Vanya ilə danışır. Vanya ona yaltaqlanır, erməniləri Qarabağda yerləşdirdiyi üçün xana təşəkkür edir. İbrahim xana məlumat verir ki, oğlunuzun başçılığı ilə 5 minlik qoşun Qarabağın Tux kəndinə, Fətəli Şahın xeyli qoşun dəstəsi isə Naxçıvan və İrəvan sərhədinə yaxınlaşır. Vanyadan Fətəli Şahın niyə belə etdiyini soruşur.
Vanya deyir ki, Fətəli Şah özü türk oldu, olsa da farslaşıb. Quzey Azərbaycanı da əlimizdən alıb İrana birləşdirmək niyyətindədir. Vanyaya tapşırır ki, tez bir zamanda oğlum Əbülfətin qərargahına get, onunla danış. De ki, məndən məxfi görüşsün. Vanya gedir. 10-cu şəkil. Mirzə Möhsünlə Cavad xan İbrahim xanın yanına gəlirlər. Cavad xan nə qədər deyirsə ki, mənə qoşunla kömək ol, Şəki xanı da kömək etsin, beləcə Gəncəni ələ keçirməkdən qurtaraq. Amma İbrahim xan razı olmur. Fikirləşir ki, biz rusların hakimiyyətini qəbul etsək, onlar vahid Azərbaycan dövləti yaratmağımıza kömək edəcəklər və biz onların ən yaxın dostu olacağıq. Cavad xan hirslənir və öz gücünə vuruşacağını deyib çıxır. 11-ci şəkil. Hüseynqulu xan hərbi paltarda Səltənət xanımın yanına gəlir. Səltənət nişanlısını görməyinə çox sevinir. Hüseynqulu xan döyüşə gedirdi. İstəmirdi ki, Gəncə rusların əlinə keçsin. Səltənət də onunla birgə vuruşmaq istədiyini söyləyir. Səltənətlə sağollaşıb gedir. 12-ci şəkil. İbrahim xan qızı Səltənəti yanına çağırıb, bir daha Cavad xan oğlu Hüseynqulu xanla görüşməyi, onun adını belə tutmağı qadağan edir. 13-cü şəkil. Siyanovun qərargahında Siyanovla Lisanevic danışırlar. Vanyanı tutub gətirirlər. Vanya türkləri özlərinə düşmən saydığını deyir və ruslara kömək etmək istədiyini bildirir. Vanya Gəncəyə gedən yolları əzbər bildiyini və ruslara kömək edə biləcəyini söyləyir. Qərara gəlirlər ki, orucluq vaxtı azan açan cəmaat bir yerə cəm olacaq və o zaman kütləvi şəkildə onları məhv etmək olar. Ruslar Yekaterinanın Qafqazın işğalı siyasətinə artıq başlayırlar. 14-cü şəkil. Müharibə artıq başlayıb. Hüseynqulu xan var gücü ilə vuruşur. Səltənət də ona qoşulub. Onlar vətən yolunda hər ikisi canlarını tapşırırlar. 15-ci şəkil. İbrahim xan həyəcanlı halda arvadı Tutubu xanımla danışır. Cavad xanın ailəsinin, qızı Səltənətin ölümündə günahın Cavad xanın özündə olduğunu deyəndə, Tutubu xanım əsas günahı elə öz ərində görür. 16-cı şəkil. Vanya libasını dəyişib Azərbaycanlı kəndli şəkilinə sala-sala arvadı Haykanuşla danışır. Vanya mayor Lisanevicin Haykanuşdan xoşu gəldiyini deyir. Vanya Lisanevicə öz arvadını sizə peşkəş olsun demişdir. Haykanuş isə onu donuz adlandırır. Sonra Vanya xəlvət aradan çıxır. 17-ci şəkil. Vanya Əbülfət xanın yanına gəlib ona məlumat verir ki, atanız ruslara sarıdır. Hətta Zubova da çoxlu hədiyələr yollamışdı. Əbülfət atasının bu işinə çox təəccüblənir. Ruslara kölə olmaq istəmir. 18-ci şəkil. Əbülfət bəy atası ilə görüşə gəlib. Nə qədər deyir ki, Fətəli Şah sizə kömək etməyə hazırdır, ona görə qoşunu sizə köməyə göndərib, amma İbrahim xan inanmır. İnadından da əl çəkmir. Oğluna deyir ki, qoşunu geri çək. Oğluna rədd ol deyib onu qovur. 19-cu şəkil. Kürəcəl sahilində Sisyanovun qərargahında Sisyanov Vanya ilə söhbət edir. Göstərdiyi şücayətlərə görə Vanyaya məlik titulu verir və 5 qızıl da əlavə edir. Vanya sevincindən ağlayır. Ona araq içirib mahnı oxudur. Rusların siyasətindən söz açırlar. Sisyanov İbrahim xanı gözləyir. Hazırlıq görür. 20-ci şəkil. İbrahim xan, Şəki hakimi Səlim xan və 3 əyanın müşayiəti ilə Sisyanovun qərargahına gəlir. Onu təntənə ilə qarşılayırlar. Sisyanovun Azərbaycanın ərazi bütövlüyünü bərpa edəcəyinə inanan İbrahim xan bütün şərtləri qəbul edib ruslara tabi olur. Lisanevic rus hökumətinin şərtlərini oxuyandan sonra İbrahim xan çox peşman olur. Amma artıq gec idi. 40 illik hakimiyyəti sonunda heç bir müqavimət göstərmədən ruslara tabi olur. Sarsılsa da rusların alicənablığına inanır. 21-ci şəkil. Lisanevic ilə Sisyanov danışırlar. Onlar böyük Yekaterinanın başladığı işi tezliklə sürətləndirib bütün Qafqazı tutmağı planlaşdırırlar. Sisyanov Bakı xanlığı üzərinə getməyə hazırlaşır. Vanya Lisanevicə məlumat vermişdi ki, İbrahim xan Fətəli Şahla gizlincə görüşüb. 22-ci şəkil. Ağabəyim Ağa Xəlvət İbrahim xanın
görüşünə gəlibdi. Ağabəyim ağa Gəncə şəhidlərinin məzarlarını ziyarətə gəlmişdi. Ağabəyim ağa atasına irad tutur ki, Cavad xana nə üçün kömək etmədi. İbrahim xan isə günahı Cavad xanın özündə olduğunu söyləyir. İbrahim xan bütün xanları birləşməyə dəvət etdi, lakin ona qulaq asan olmadı. İbrahim xan Ağabəyim ağanı da hirslənərək oradan qovur. Ağabəyim ağa onun bütün səhvlərini üzünə vurduğu üçün rəddol cavab alır. İbrahim xan artıq çox peşmandır. Xalqına xəyanət etdiyi üçün qışqırır ki, bu vaxt gözünə ölən qızı səltənət görünür. Onun ruhunu görür. Onunla danışır. Səltənət atasına nə üçün Cavad xana kömək etmədiyini soruşanda mən aldandım, qızım, deyə cavab verir. 23-cü şəkil. Vanya arvadı Haykanuşla ermənilərin planlarından danışırlar. Ermənilərin məqsədi hər tərəfdən axışıb gəlmək, Qarabağda yerləşib orada dövlət qurmaq idi. Zisyanov onlara kömək edirdi. 24-cü şəkil. Vanya Lisanevitlə danışır. İbrahim xanın planlarını müzakirə edirlər. Vanya İbrahim xanın dincəlmək adı ilə xəlvət İrana getdiyini Fətəli Şahla görüşüb ondan kömək istədiyini söyləyir. 25-ci şəkil. Gecə vaxtıdır. İbrahim xan ibadət paltarındadır. Bu vaxt Tubu xanım gəlir. Söhbət edirlər. Artıq İbrahim xan çox peşmandır. İndi qərara gəlib ki, gedib Fətəli Şahdan kömək istəyib rusları geri çəksin. Tubu xanım bu işə öz xeyir duasını verir. İbrahim xan çox peşman olur ki, gərək Kürətçayda Sisyanovun boynunu vurdurardı. 26-cı şəkil. Gecə vaxtı xidmətçi tələsi İbrahim xana xəbər verir ki, çadırı əsgərlər əhatə ediblər. Əsgərlər girib Lisanevicin əmri ilə öncə İbrahim xanı, sonra ailə üzvlərini vururlar. Hətta balaca uşağı da doğrayırlar. 27-ci şəkil. Ağabəyim ağa artıq neçə vaxtdır ki, qara paltardadır. Ölən ailə üzvlərinə yas saxlayır. Və beləcə əsər sona çatır.